Monitor jurnalının qətliyyətlə yetirilən baş redaktoru Elmar Hüseynovun ailəsi illər sonra Azərbaycanla gəlib Elmar Hüseynovun həyat yoldaşı Rüşaniyev Hüseynova və oğlu Aslan 17 il sonra Bakı ilə yanaşı Şuşa'ya da səfər edib. Səfər diasporla iş üzrə Dövlət Komitəsi tərəfindən təşkil edilib. Rüşaniyev Hüseynova özü də səfərlə bağlı paylaşım edərək Bakının çox dəyişdiyini, lakin eyni zamanda əvvəlki kimi doğma və əziz olduğunu bildirib. Məni şəhərin mərkəzinin və bulvarın miqyası valeh etdi. 17 il sonra oğlumuz Aslan öz tarixi vətəninə gəldi. O, daha sonra Şuşa şəhərinə səfər etdiklərini vurğuluyor. 30 ildən sonra Şuşa bizimdir. Şuşa bizim tarixi irsimizin ürəyi idi. Şuşa şəhərinə tərəf zəfər yolu ilə getdikdə hərbiçilərimiz tərəfinin nümayiş olunan qəhrəmanlığı tamamlayırsan. Qeyd edək ki, Elmar Hüseynov 2005-ci ildə qətllə yetirilib. Onun ailəsi hadisədən sonra Norveçə köçərək orada yaşayır. Aytəm Babaşova, Gün TV